Təəssüflər olsun ki, onu tez itirdik. Bir gün hər mə bu dünyanı tərk edib gedəcək, ölüm anidir. Ən çox məni üzən onun erkən yaşda dünyasını dəyişməsi oldu. Onun da nisgilli tərəfləri var idi. Arzu edərdim ki, ailəsi özündən sonra bir övladı olsun. Bir gün mən ona, "Əgənrə e, xanım, niyə ailə həyatı qurmursan? Yaş gedir axı." deyəndə mənə dedi ki, "Ay bacı, bilirsən necədir?" Mən ailə üçün, ev üçün yaranmadım. Allah məni bunun üçün yaratmayıb. Mən toplum üçün yaranmışam. O qədər oğlum, qızım var ki, bunlar mənə bəs edirə kövrələr. Bir də məni izən bir səbəb var, Gənrə xanım torpaqlarımızın separatçılardan tam təmizləndiyi günü görmədi. Bu bilirsiniz nəyə bənzəyir? Əkib becərdiyin, böyüyüb boya başa çatdığın bir ağacın meyvəsi tam da yeyilən zaman onu yeyə bilmirsən. Bu məni çox üzür. Gənələ xanımın rəhmətə getməsi, ölümünün belə bir məqamda olması məni çox üzdü. Məkanı cənnət, ruhu şad olsun. Allah bizə bir də belə acılar yaşatmasın. Ədəyə Nuriya Hüseynova bildirir.